Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 20 iyul 2026-cı il. Buyurun, baxın izləyicilər. Maşallah olsun. Gördünüz bu yanı balalı mal sahib deyir. Simental cinsindəndir. İkinci qarına 2 aydan yuxarıdır. Doğub. Altında maşallah olsun öz cinsinə olan super erkək balası var. Mal sahib deyir, elə gördüyünüz bu yanı balalı inəyin diri çəkisi 700 kiloqram olar. Təxmini buyurun, baxın izləyicilər. Mal sahib deyir, keçən ayın 27-si də kəlin alıb. Yəni kəlin almış boğaz heyvandır. Buyurun, baxın izləyicilər. Tez qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı bala mal sahib deyir, gün ərzində səhər axşam kevniyə 15 litr mal sahib deyir, süd verir. Buyurun, baxın izləyicilər. Qiymətin də münasibdir. Mal sahib qiymətini 4800 manata deyir. Real alıcı olsa aşağı yeri var. Bəh bəh maşallah heyvana söz yoxdur. Heyvan göz qabağındadır. Kim istəsə əlaqə saxlasın. Bütün rayonlara, bölgələrə çatdırma var. Hər kəsə öncədən təşəkkürlər.